Ve pensiyacılar için şad haberimiz var. Yeni ildən Azərbaycanda bütün pensiyalarda artım olacak. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, Prezident İlham Əliyevin 2022-ci il 8 fevral tarixli sərəncamı ilə qulluq stajına görə əlavə alan əmək pensiyacılarının pensiyalarının indeksləşdirilmə ilə artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Qanuna dəyişikliyi layihəsinə əsasən 2023-cü ilin yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması mexanizmi tətbiq ediləcək. Dəyişikliklər nədən ibarətdir? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Sığorta və Pensiya Siyasəti Şöbəsinin müdürü Elnur Abbasovla bu barədə danışmışıq. Bu il 200 manat ödənildi ümumi əsaslardan təyin olmuş pensiyalara. Onlar 50 manat 50 manat formatında verildi. Həmin 200 manatı aya böləndə 12 aya böləndə 16 manat 70 qəpik eləyir, 16.7 manat eləyir və bu məbləğ növbəti ildən yanvar ayının 1-dən pensiyaların tərkibinə daxil ediləcək. Məsəl üçün 200 manat pensiya alırdısa vətəndaşımız, bir də 50 manat hər rübdə əlavə alırdısa, yanvar ayının 1-dən onun pensiyası 200 manatdan 217 manat, 16 manat 70 qəpiyə qaldırılacaq. Bugünə qədər bizim qulluq əlavəsi alan pensiyacılarımız pensiyaları, onların qulluq əlavəsi əvvəllər işlədikləri vəzifə üzrə əmək haqqı nə vaxt artırdısa, o zaman pensiyalarında artımlar olurdu, yenidən hesablamalar aparıldı. Bu tapşırığı əsasən, ölkə başçısının tapşırığına əsasən hazırlanmış layihə uyğun olaraq gələn yanvarın 1-dən bu metodda da dəyişiklik edilir və artıq yanvar ayının 1-dən bütün pensiyalarda olduğu kimi qulluq əlavələri də indeksasiya metodu vasitəsilə artırılacaq. 1000 manat pensiya alan dövlət qulluqçusunun pensiyası gələn yanvarın 1-dən əgər indeksasiya faizi 15% olarsa 1150 manata qaldırılacaq. Bu faizi şərti olaraq deyirəm, dəqiq bir rəqəm deyil. Bu hər ilin yanvar-fevral aylarında müəyyən olunur Statistik Komitəsi tərəfindən. Bu nə verəcək sistemə? Ölkədə vahid elektron formada indeksasiya keçid olacaq. Əllə hesablamalar artıq tarixə qarışacaq. Səhvlər etmək, nə bilim, hansısa problemlər, mexaniki, texniki səhvlərin olması mümkün olmayacaq.